Təbrik edirəm, çox sağ olun. Mən də düzdür, çempion oldum, amma ki, mən də ilk növbədə Azərbaycan xalqını salamlayıram burdan, Fransadan və hər bir kəsə çox sağ olun deyirəm. Üstümdə, mənim üstümdə əziyyəti olanların, ailəmin, müəllimlərimin, məşq yoldaşlarımın, dostlarımın, həqiqi dostlarımın çox sağ olun demək istəyirəm. Çox sevinirəm, baxmayaraq ki, 13-cü dəfə də Avropa çempionuram, amma yeni ildən, hər ildən ilə bu sevinc məndə artır və məndə bir stimul var ki, yəni ki, qabağımda məqsəd olur ki, özüm öz rekordumu qırmalıyam hər il. Şükürlər olsun Allaha, Allah izin verir, müəllimlər kömək eləyir. Mən də əlimdən nə gəlirsə onu edirəm ki, Azərbaycan bayrağını bütün dünyada, Avropada səsləndirək. Bir şey də nəzərinizə çatdırmaq istəyirəm və onu da sevinirəm ki, baxmayaraq düzdür, çoxları mənə 7-8 il bundan qabaq daha sürətli və daha dinamik görürdü. Amma bildiyimiz kimi yaş getdikcə biraz idman çətinləşir, amma insan həyatda hər bir şeyə qadirdir. İnsan nə istəsə həyatda eləyə bilər. Bir şey də sevinirəm ki, 2 ildir dalbadal mən finala qədər və finalda xal bıraxmadan Avropa çempion oluram. Ali baş komandamız İlham Əliyev cənablarıma öz təşəkkürümü bildirirəm və bu qələbəni bütün Azərbaycan xalqı ilə bütün əsgərlərimizə, səngərdə olan əsgərlərimizə, zabitlərimizə, təzə əsgərlərimizə, bütün bizi qoruyan əsgərlərimizə, ordumuza bu qələbəni bölüşürəm, buradan salamlarımı çatdırıram və inşallah şəhidlərimizin də yeri cənnət olsun, şükürlər olsun, çox sevirəm və bu qələbəmi bütün Azərbaycanla bölüşürəm. Əlbəttə ki, başda xalqım və ailəm olmaq şərti ilə.